Bəli, əziz tamaşaçılarımız, bizim qonaqlarla çox maraqlı bir söhbətimiz gedir və az qala unudacaqdır ki, bunu efirdə etməliyik. Biraz əvvəl biz Margaret Mitchell'in Küləklə Sovrulanlar əsərindən incisindən söhbət açdıq, hansı ki, dünya şöhrət tapıb. Amma hazırda haqqında söhbət açacağımız böyük və qüdrətli qələm sahibi bugün unudulmaqda deyil. Əksinə, elə məhz bugün Azərbaycan Dövlət Rəşid Ekud adına Mahnı Teatrı gerçəkləşəcək tədbirdə də bu işıqlandırılacaq və onun əsərləri SSR-də eyni zamanda dünyanın 100-dən artıq ölkəsində tərcümə olunub və bugün də aktuallığını itirmir. Bəli, söhbət böyük şair Süleyman Stalski-dən gedir və onun 150 illik yubileyinə əlbəttə ki, bizim əməkdaşlarımız, ümumiyyətlə hər birimiz öz töhfəmizi vermək istəyirik və haqqında danışdığımız tədbirlə bağlı biz bu dəqiqələrdə danışacaq. Kimlərlə? Məmnuniyyətlə təqdim edirik Samur qəzetinin baş redaktoru Sədaqət Kərimovu. Xoş gördük bir daha və Samur Ləzgi Milli Mədəniyyət Mərkəzinin direktoru İmran Rızaev. Sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gəlmişsiniz. Minnətdarıq dəvətimizi qəbul edib gəldiniz. Əslində, biz bu haqda nədə qədər danışsaq, yenə də deyəcəyimiz və xüsusilə vurgulayacağımız məqamlar var. Bəzi hallarda bizim dillə desək, onlar kadr arxasında qalır. Amma onlara nəzər saldıqda elə incəliklər var ki, onları gərək ki, unutmayaq və mütləq şəkildə vurgulayaq. Necə bilirsən? Bəli, əlbəttə, Emil. Biz əlbəttə ki, belə bir sual verəcəyik ki, bax, Süleyman Stalskinin bilənlər bilir, amma hər bir halda bilməyənlərin də məlumat olsun. Dağıstan eyni zamanda Azərbaycan ədəbiyyatına verdiyi töhfələr nədən ibarətdir? Bilirik ki, onun Azərbaycan dilində də şeirləri var və Süleyman Stalskinin əsərlərindən ibarət 4 kitab var stolumuzun üstündə və tamaşaçılarla da veriş ərzində daha təqdim edəcəyik bu kitablar onlara. Buyurun, Sədaqət xanım. Əvvələ təşəkkür edirik bizi dəvət etdiyinizə görə. Bizim üçün bugün çox əlamətdar gündür. İcazə verin, xahiş edək mikrofonu. Buyurun. Bugün bizim üçün çox əlamətdar gündür. Ümumiyyətlə, bu il bizim üçün əlamətdardır, çünki Süleyman Stalskinin ilidir. Süleyman Stalski Dağıstanda çox sevilən sənətkardır. Təkcə Dağıstanda yox, amma Dağıstanda onunla xüsusi məhəbbət var, xüsusi el məhəbbəti var. Hər il, deməli, onun dəfn olunduğu Mahaçqala şəhərindəki dəniz kənarı parkda minlərlə onun sənətin pərəstişkarları may ayının 18-də onun büstü önünə toplaşırlar və hər kəs ona məhəbbətini şeir deməklə izhar edir və bu şeir demək mütləq əzbərdən olur. Ümumiyyətlə, təkcə ləzgilər yox, ümumiyyətlə Dağıstan xalqlarının nümayəndələri gəlirlər həmin tədbirə, orada şeirlər deyirlər. Həmin gün onun anadan olduğu Süleyman, indi Süleyman Stalski adını daşıyan Qasımxuyur rayonunda, o cümlədən onun doğma Stal kəndində də həmin tədbirlər həyata keçirilir. Bilirsiniz, ümumiyyətlə Dağıstanda belə bir ənənə var. Hər bir vilayət və yaxud hər bir rayon bir nə iləsə fərqlidir. Misal üçün, Balxar deyəndə biz Duluşçular rayonu nəzərdə tuturuq. Tabasaran deyəndə Xalçaçılar rayonu kimi göz qalır. Qubaçı deyəndə zərgərlər. Və Qasımxuyur deyəndə mütləq şairlər yurdu. O yurdan o qədər şairlər meydana gəlib. Dünya şöhrətli Yetim Emin bizim poeziyamızın, deməli, ləzgilərin unudulmaz şairi, çox sevdiyi, həddindən artıq pərəstiş etdiyi şair. O cümlədən bizim böyük idrak sahibimiz, böyük filosof Həsən Alqadari həmin kənddəndir. Ruhun Ali, Kürə Məli kimi çoxlu şairlər yetişib və həmin rayonun bir özəlliyini mən sizə demək istəyirəm, bu olduqca maraqlıdır. Çünki dünya üçün nümunə olan bir məsələdən danışacağım. O həmin rayonda təkcə, həmin kənddə, həmin rayonda tək Təkcə şairlər yetişmir, şeir qədri bilənlər, şeiri əzbər bilənlər. Həmin rayonun rəhbəri filologiya elmləri namizədi, şeirlərin tədqiqatçısı, ümumiyyətlə şeirə qiymət verən alimdir, elmlər doktoru. Və onlarda bilirsiniz, həm rəsmi, həm də qeyri-rəsmi idarələrdə iş günü bilirsiniz necə başlanır? Şeir oxumaqla, mütləq hər gün başlayırlar şeir oxumaqla, ondan sonra növbəti işləri keçirlər. Ona görə onlar daha, necə deyərlər, yüksək qiymətləndirirlər poeziyanın şeiri. Amma Süleyman Stalskiyə məhəbbət, bilirsiniz nədir, o heç nə ilə müqayisə oluna bilməz. Hətta Rəsul Həmzədov onun yübileyində belə bir söz dedi ki, Süleyman Stalskiyəcən bizim göylərimiz bu qədər əngin, bizim dəryalarımız bu qədər dərin deyildi. O düzdür.
universitetlər bitirməmişdi, amma o həyat universitetlərini bitirmişdi və o bizim hər birimiz üçün bir nümunədir. Mən onu yetirən bu torpaq qarşısında baş əyirəm. Bu sözlərdə həmin şairə el məhəbbətini siz aydın görə biləsiniz. Siz o qədər səmimi, o qədər emosional bu haqda söhbətləşdiniz ki, həqiqətən deyilsə olunur ki, nə dərəcədə Süleyman Stanskinin yaradıcılığına sizin həssaslığınız var. Və Maksim Qorki zəhərimizə onu 20-ci əsrin Homeri adlandırmışdı. Bu təsadüfi deyildi. Bilirsiniz, Süleyman Stanski savadlı adam deyildi. Amma onda bir xalq müdrikliyi var idi, xalq zənginliyi var idi. Xalqın şirin, saf, təmiz dilində şiirlər yazıb yaratdığına görə xalq onu həddindən artıq çox sevirdi. 1934-cü ildə, deməli, avqustun 27-sində Moskvada eseri yazıçılarının birinci qurultayı çağırılanda təsadüfi deyildi ki, Süleyman Stalskini ora dəvət etmişdilər. O vaxt artıq Süleyman Stalskinin şöhrəti Dağıstandan da kənara yayılmışdı. Onu el sənətkarı kimi sevirdilər, qiymətləndirirdilər. Və onun müdrikliyi həmin qurultay günü məlum oldu. Təsəvvür edirsinizmi? O ləzgicə çıxış edə bilərdi. Amma nəzərə aldı ki, qurultay iştirakçıları arasında türk dilli xalqların nümayəndələri var. Mən Azərbaycan dilində çıxış etsəm daha gözəl olar. Və hamı gəlmiş şeylə. Bəli, təsəvvür edirsiniz, hamının vərəqdən çıxışlarını oxuduğu, çox rəsmi əhval-ruhiyyə hökm sürən tədbirdə birdən-birə bir saf dağlı, öz buxara papağı başında, kürkü əynində yaraşıqlı, gözəl bir kişi başlayır türk dilinin Azərbaycan dilində çıxış eləməyə və sonunda da şeir deyib, bütün bunlar bədahətən olur, kağızla baxmaq yoxdur. O cür gürültülü alqışlar qopur. O gün ümumiyyətlə Kremlin divarları deyirlər ki, o cür gürültülü alqışlar görməmişdi. Onun çıxışına heyran olan Maksim Qorki ayağa qalxır, deyir ki, mən heyran oldum bu dağlı axsaqqalın çıxışına, onun müdrikliyinə. Necə gözəl danışdı. Əsl 20-ci əsrin Homeridir. Və ondan sonra onun üstündə o ad qaldı. Amma o adı... Şəhədin Homeri, bəli. Bəli. Və biz də bugün fəxrlə deyirik ki, o bizim deməli 20-ci... Bilirsiniz nəcə, o adlar gəldi, gedir. Ona xalq şairi adını verdilər. Amma o xalq şairi olmaqdan daha çox xalqın şairi idi. Bəli, odur ki, bugün onun 150 illiyini qeyd edir. Azərbaycanda qeyd olunur və əlbəttə ki, bir qədər sonra o tədbirlə bağlı biz danışacağıq qonağımızda. Bəli. Amma gözəl bir ifadan sonra, gözəl bir rəqs nümunəsindən sonra. Buyurun, meydan sizindir. Hamla gəldisə, mən bir anlıq düşündüm, yedik bizim kameralarımız belə yerindən tərpinəcək. Amma xanım, nə vazişlə, onun o nəcibliyi hiss olundu. Bəli, gözəl ifaydı. Təşəkkür edirik. Və İmran müəllim, bizim ən istəyirəm ki, söhbətimizə qoşaq. Bəli, şübhəsiz ki, tədbirlə bağlı. İmran müəllim, nə gözlənilir tədbirin təşkili, yəni... İşidən də ki, hər yerdə Süleyman Stalskinin bu il 150 illiydi. Biz bir cəmiyyət kimi qərara gəldik ki, biz hökmən bunu Azərbaycanda, Bakıda, Bakının mərkəzində keçirməliyik. Onun keçirilməsində bizə Prezident Administrasiyasının böyük köməkliyi oldu, Mədəniyyət Nazirinin köməkliyi oldu. Azərbaycan multikulturalizm dövlətdir, bu bizim siyasət. Biz multikulturalizm mərkəzi iləndir bu barədə söhbət aparmışıq. Bizi dəstəkləyiblər hər tərəfliyi. Ona görə də biz belə bir
programla, bu günleri Sadakat Hanım'ın tertip ettiği bir programla o geceni geçirmek niyetindeyim. Aha. Gecemizde yani ki poezya sevdikarları da çoklu iştirak edecek. Bakıda yaşayan Ləzgi xalqının nümayəndələri çox iştirak edəcək, Yazıçılar Birliyi iştirak edəcək. Yəni, belə bir tədbirin keçirilməsi, çoxdandır keçirilməmiş belə tədbirləri, belə bir tədbirin keçirilməsi xalqın ürəyindəndir. Bəli. Yəni, biz bu günləri bu tədbiri normal səviyyədə istədiyimiz rakursda keçirdə bilsək, yəqin ki, keçirdəcəyik. Biz düşünürük ki, öhdəsində gələcək. Biz sizin köməkliyinizlə yəqin ki, onu həyata keçirəcək. Süleyman Starskinin həyatının incə yerləri də var da. Deyir ki, Azərbaycanca necə yazdı bu şeirləri? Bu, Azərbaycanda yaşayıb, kasıb, böyüyüb, gəlib Bakıda yaşayıb, Gəncədə yaşayıb, Bakıda yaşayıb, işlə məşğul fəalə işləyib və bu Bakı mühiti onu yaradıcılığına bir stimul verib. Bəli. Çünki Bakıda çoxlu şairlər var, çoxlu yazıçılar bəli, var. Bəli, o ədəbi mühitlə. Ədəbi mühitdən bəli, bağlı olduğuna görə onda bəli. O hiss yaranıb və o başlayıb bu şeir yazmağa. Yəni özünü gözə verməyə. Starski hamımızın sevimlisidir. Hı-hı. Starskinə biz hamımız hörmət necə bəsləyiriksə, onun bu gününü qeyd eləməklə də yəni ki, o hörməti birə bir beş qartırır. Eyni zamanda Dağıstanda yaşayan rəzgilərlə, Azərbaycanda yaşayan rəzgilərin sevimli şairinin yübileyini keçirmək bizim üçün şərəfdir. Siz televizyon işçilərinə biz minnətdarlıq bildiririk ki, siz belə bir tədbirin keçirilməsinə bizə dəstək verirsiniz və bizim bütün Azərbaycanda hər tərəfli bu verilişə yəni ki, baxacaqlar və deyəcəklər ki, nə yaxşı ki, belə verilişə hazırlayıblar. Şübhəsiz, Azərbaycan Televiziyası, Mədəniyyət Kanalı dövlətimizin siyasətinin carçısıdır. Bugün ölkəmizdə çox böyük multikultural bir siyasət keçirilir və əlbəttə ki, müxtəlif xalqların, millətlərin nümayəndələri zaman-zaman bizim verilişində qonağı olurlar. Biz istədiyi tez-tez bizim verilişimizin qonağı olasınız və digər mövzular var ki, biz düzdür, bir qədər bugün müəyyən məsələlərlə bağlı bir qədər qonaqlarla söhbətimiz daha sonraya sürüşdü. Amma qarşıdakı günlərdə çox istəyirdik ki, tez-tez qonağımız olasınız. Bax, bu nümunələri, bu söhbətləri bizim tamaşaçılarımıza tez-tez təqdim edəsiniz. Amma mənim bir əlavəm var. Buyurun. Mənim sözünə bir qüvvət vermək istəyirəm. Çox maraqlı bir fakt var. 1957-ci ildə Süleyman Starski ilə bağlı film Cəfər Cabarlı studiyasında çəkilib. Bəli. Mahnı belə yaranır. Olduqca gözəl bir filmdir. Biz 10 film 10 dəqiqə boyun nümayiş etdirəcəyik. Ondan başqa bilirsinizmi? Bizdə 1957-ci ildə Dağıstan Ədəbiyyatı Antologiyası kitabı çapdan çıxıb və həmin antologiya Süleyman Starskinin əsəri həyat və yaradıcılığı ilə başlanır. O cümlədən bizim görkəmli alimimiz Pənah Xəlilov Süleyman Starskinin yaradıcılığını çox dərindən təhlil edib və onun bir çox əsərlərində, ədəbiyyat müntəxəbatlarında, bir çox monoqrafiyalarında Süleyman Starski ilə bağlı maraqlı tədqiqatlar var. Ümumiyyətlə, bizim şairlə, o vəfat edən də Osman Sarıvəlli o qədər təsirli bir şiir yazmışdı Süleyman Starskinin ölümü ilə bağlı. Bizim Azərbaycan şairlər Səməd Vurğundan başlamış, Qabildən başlamış, o bütün bu şairlərin silsilə şiirləri və Süleyman Starskiyə el məhəbbəti ilə bağlı. Bunu qeyd eləmək istədim xüsusi. Çox yəni, Süleyman Starski təkcə Dağıstanın şairi olmaqdan çoxdan çıxıb. O Azərbaycanın, o dünyanın şairidir. Dünya poeziyasının klasik nümayəndəsidir. Biz bununla fəxr edirik. Bəli, fəxr edirik. Və əlbəttə ki, bu tədbir də elin onun yaradıcılığına, onun şəxsiyyətinin işığına yığışan insanlara stimul verəcəkdir. Biz də təşəkkür edirik. Çox sağ olun. Və xatırladır ki, əziz tamaşaçılarımız, bu dəqiqələrdə bizim qonaqlarımız Samur Ləzgi Milli Mədəniyyət Mərkəzinin direktoru İmran Məlim Rızayev və Samur qəzetinin baş redaktoru Sədaqət xanım Kərimova idi.